Uşaqlar, necəsiniz? Sonunda yeni video çəkdim sizlər üçün. Yay tətilini göstərəcəm bir hissəsini. İnşallah sizlər üçün də maraqlı olar. Xatırladıqca hamısını çəkəcəm. Saat 6-dır. Mən yatmamışam. İndi 1 saatlik uzanacağım. Çünki dəhşətli dərəcədə yuxum gəlir. Sürət qatarla gedəcəyik. Görək nə olur. Dəmir yol vaxtlarındayım. Qatara doğru gedirəm. Qatara bir dəfə uşaqlıqdan olmuşam. Ondan sonra heç hatırlamıram. Bu da ilk olacaq. Mənzərə yaxşı deyilmiş. Burada qardaşım. İkinci mərtəbəsi də var. Yəni, Məhməd almaq istəyirsən. İzah Məhəmməddən. Artıq gəncə yaxınlaşırıq və hər kəs yürüşür. Budur, artıq gəncədəyik. Neşəm ağırdı biraz. Səhsələmə çatdı, çox əlaydı, çox bəyəndim. İstəsəydi. Mən də işim çox ağırdı. Deməli, uşaqlar, indi kənd turumuz başlasın. Gördüyünüz xalam qızıdır, İlahə. Gedirik bulağa. Belə. Bura mağazadır. Kəndin mağazası. Burada yağış yağıb deyə yollar biraz pisikinə düşübdü. Yəni zaten belə idi, amma daha çox daş gəlibdi. Kəndimizin gözəl yerləri, hər yer yamyaşıl. Mənzərəyə baxın. Və mənim mənzərəm. Buradan qalxırsam Böyrək bulağına doğru. Bəli dostlar, mənim uşaqlığım burada keçib zaten. Hər il uşaqlığımdan elə buralardayım. Getdikcə kənd daha da maraqsız olur, onu deyə bilərəm. Haydi, biz uşaq olanda necə maraqlıydı, çox maraqlıydı. Böyüdükcə hər şey maraqsızlaşmış qulağın başında. O qədər sıra olurdu. İndi kənddə olanlar, ya lağa gedənlər bilər. Altdan gözləyirdi, oynuyurdu. Amma şimdi kimsəciklər yox. İndi gedək sizə Böyrək bulağında göstərəcəm. Bəli uşaqlar, bura bizim Böyrək bulağımızdır. Adı niyə belədir, heç bir fikrim yoxdur. Və bura su bu hissədən gəlir, baxın, dağlardan süzülərək gəlir və bura daxil olur, ondan sonra isə bura. Qalxırıq. Kəndin ən sonuncu evinə Nətənin xala gidə, yəni kəndin ən başındakı evdir.
Gedək, oranı tək edəm sizə. Stay while, stay with me. Stay while, stay while. Və yeni bir gün. Oradan buradan çəkirəm. Üzürlü sayın. Çünki maraqlı bir şey olmur. Evdə oluruq. Sonra axşam tərəfə çıxıb qonşulara gedirik. Belə. Bir mənzərəyə baxın. Arxa kameradan çəkim. Buradan qalxacam yuxarı. Orada da yol var. O yolu tədə çəkiblər. Nə günlərimiz olub burada. Bizim otlu yollarımız. Salam elə YouTube-a qoyacam. Burada kəndin mərkəzidir. Çək, mənə də çək. Çək, salam, Nur bəy, salam, salam. Salam, mənə də çək. Bunu da çək. Adın çəkmirəm, bir nəfər. Dostlar, gördüyünüz daim qızıdır. Mənim cücəmdir, cücəm. Çayın qırağına gedirik, bağça tərəfə. Çayın qırağına cücəsdən. Gedirik samovar çay içməyə. Bugün daha maraqlı keçəcək deyə düşünürəm. Mənə baxışlara. Nə demək istəyirsən izləyicilərimə? Bilmirəm. Mən bilmirəm. Necəyəm, nənə? Çox qəşəng əmə. Bacalanda verəcəm sənə, nənə. Yələm. Gözün yox. Onu deyək, onu deyək. Mənə bax. Nə gözəlsən sən. Allah həyatım. Gəldim eləmək gözəyəm. Allah. Amma seçmə. Niyə ki? Gözəllərin hamısını çəkirəm. Bu da o bir dayım qızı, bu da xalam qızı. Tanırsınız artıq. Zəhrə xanım, hara gedirsiniz? Əlinizdəkilərə baxaq. Lütfən, lütfən, lütfən. Nərəmdən yığsan, həlsin. Bu nədir? Bunlar çıxır. Maşallah. Bəli, uşaqlar, bura baxçaya düşən yoldur. Baxçada işləyənlərin hamısı bu boyda pləkəni hər gün çıxır və düşürür. Pləkənlər düşdük. Salam elə. Salam elə. Mami atacam. Görək, getdi ye. Ay, Aynur, Allah haqqı sən gözlürdün qalxın ağzına. Nətər olursa, nisir... Misir bəy, samavarın qalanması üçün çör-çöp yığır. Bəli dostlar, bu insan mənim əl işimi bəyənmir. Xahiş edirəm, baxın. Tanıyın. Təşəkkür edirəm. Bəli, bu insan da mənim əl işlərimi bəyənmir. Bunu da tanıyın. Kim deyən? Bəyənməsən, keyfiyyət çıxardır. Yox, sən bəyənmirsən. Söz atırlar işlərimə. Hər nəysə, bu da Sənan bəydir. Samavarımızı qalamalıdır. Nə gözləyirlər, heç bir xəbərim yoxdur. Sonra gəlirik, burada nəvələrini başına yığmış bir Ayda xanım var. Rəbədə qalır, dağılır. Baxın, əsl nənədir. Görürsünüz, nəvəsi tərliyi çox əziyyət çəkir. Yox, xoşuma gəldi. Əbəl. Əgə. Türkülər gəzişdir. Tələmlə.
Əsnad olmaq varmış həyatda. Verəyim bir şey görəm. Qoşun gəldi, hadi yəsən. Gəl. Bax dostlar, baxın. Göz hamısı pasanşqadır. Bir dənə boş deyə keçsəm. Bir dənə çəkələk. Burdan da mənzərəmizi çəkim. Görün nə gözəldir. Bura bağçamızdır. Ayda buludlara baxın. Bu da gözəl anam. Bilmirəm səsin düşür ya yox. Maşallah, maşallah. Mən də səni çox sevirəm, anacan. Yaxşı ki, varsan. Mən bu gözəl qızın dayısı qızım. Xalam qız da arxa fonda. Samavarın qaynamasını gözləyirik. Bu da bizim qrup. Məncə ölsən. Həyəcanlandı ki. Yox, nə həyəcanlanma, məzələr zəyirəm. Evi təntidim biraz. Nə gözəl stəkanım var, sən an. Nə qəşək, ya bunu yaxından götür. Biraz yaxından götür. Dəmin olun. Yerə yox da, biz həmçisiz edəm. Sən o bir keç bulam. Xoş olun. Siz oturub rahat. Maşallah, kəndimizin oğlandan. Ya, kəndin olsun. Səhv ki, biraz da təmirəri qoyardın oraya, şəhər şaflar. Babçıdan funçadan ya. Ana, danışma ya, sinirlə. Şaxlıqdır da. İyi sabah, mən görməyəcəm, panyaparlar. Əmri tanıyanlar komentə gəlsin. Hara gəlsin? İndi koment alasın. Pardon, nə şeylə? Arbaqla, siz də çay içəsiniz. Gəlin, bir hərə verin. O, birbirinin üzünə bax. Elnur bəyin bizə xüsusi hazırladığı, dəmini Sənan bəyin tökdüyü. Təşəkkür edirik sizə. Fır qoysunuz. Babın ləzzəti ondadır. Kəkotu var içində. Kəkotulu çay özdə, kəkotulu. Dağlara ehtiyac yoxdur. Cehna xanı da çəkə bilərsiniz, süfrəmizi də çəkə bilərsiniz. Biraz öyrən. Vaxt günü tutar. Mən şahı yendirsən, kameraman hiç bilən nəzərdə. Baş rolda, Misir bəy. Fırdayım. Yarı-yarıya çıxırıq. Misirlə sən anlatışan. Gör-görən zırna bak. Təşəkkürlər. Şok, flash. Acaba ne oldu bu arkadaşlar arasında? Az sonra... Mafiyanın axtarı. Yox, sakini. Aynen, bir tutam ama yaddan çıkmasın. Mahkum səs verdi yox, mafiyanın tatlısı lazım səsi. Mahkum səsi.
Nəzin çıxdı. Peşman olasınız. Yazıqlar olsun. Nəzin çıxdı ki? Nə məsə verdin səndə? Çıxdı nə? Ramiz. Amir özü çox şübhəc aparır. Mən də səhv seçdim. Yenə bax gəlin qaldı. Anır bax səhv seçdim məndə. Orda. Mən anım ondan aldım. Anır verir. Qarışa bilə bilərsən. Efra bax. Tut sayır. Daha kartın as. Əhalidən bir nəfər gəlmələ. Yazıq, nə çəçəb kasımın başına gəlir. Hamı yatır. Gözlərini hamı yumur. Komisar durur. Komisar. O yenə günəş oyanı. Kimə şübhələnsən bəxt qoyunda. Süt kesim eləməzsən. Bir dənə mafya qalıb. Əgər öldürə bilsən, doğru seçir. İki öldürə, onu öldürə bil. Durur, görsünüz müdafiə edə bilmir. Kameramandan müdafiə, nə məzələn, müdafiə nədir səndə, nə sakit edin. Səsini götürmək istəyən var ya Nurdan? Mən səs vermişəm axı, hamısı. Sən ver bari. Sən ver də səsini ver Nurdan. Hadi dur, sabah var ya. Yağdı sabah var orada. Ay, o bayır. Keşman alaysın. Keşman. Aşta. Aa, dindirme. Üçüncü yolculuğumuz nə haradır? Xəngələ gəl. Xəngələ gediyoruz. Xoş gəlmişik, almış. Çox gözəl bir gün oldu günlərim. Hələ olacaq. Həqiqətən bu zorlamaqda hər sabahlar sürprizlərlə dolu hədiyyələr var. Məsələn. Bir 11 işləyib, zəhk gəlib ki, xəngələ gəl. Şəkürlər də Ramin bəy, müsahibəniz üçün. Bir dənə bu mənzərəyə baxın, nə gözəldir, nə gözəl... Aysa, tut. Baxın, bir dənə mənzərəyə. Bura taykadar. Çox üzülür, sağ ol. Bəli, buyur mənzərəni çək. Gör, nə gözəldir. Biraz da yuxarı, ay çiçək olun, canım mənim. Ha, indi də mənim çək. Belə dostlar. Bugünkü kombinimi də bəyəndiniz. Videonu oradan buradan çəkirəm. Mənə gəlsən də. Bu da bizim süpransiyyəmizdə qaydanda böyrək qulağına su gətirəcək. Gələsin o. Gözüm yetişir. Yəqin ki, artıq böyrək qulağında tanıyırsınız. Yəni, əvvəldə göstərmişim. Belə Thank you.
got you below the beat that she's gonna give ya. I need a smile.